Quru qoşunların komandanı hər halda sıradan bir adam deyil. Və belə bir bəyanat, yəni qonşu ölkəni işi terrorçularla bağlayan ki, hətta orada gedir ki, bölgəyə dəvət olmuş Suriyalı terrorçuların olması, yəni bu ünsürlərin bölgədən getməsinə dair hələ bugünə kimi təsirli sübutlar yoxdur. Onun konkret olaraq statın gedirir və biz sərhədlərin regionda dəyişdirilməsinə icazə verməyəcək. Və IŞİD-lə bağlı dedim ki, düzdür, Fəzail müəllim qeyd etdi ki, yəni, bu ortada heç bir sübut olmadan onu istinad edib ciddi bir addım atdı. Amma bir məsələ var, biz Amerikanın İraqa hücumu var idi. Yəni, düzdür, uzun illər müharibədən sonra çıxıb etiraf etdilər ki, həqiqətən bizdə məlumatlar səhih deyildi, dəqiqdir. Amma ki, iş işdən keçmişdi. Bu baxımdan qərb ola bilər, yəni ki, qərb bizi dəstəkləsin. Amma münasibətlərin gərginləşməsi bu dəqiqə qərbin marağında deyilmi? Yəni sabah İran Azərbaycan əlbəttə ki, onun aparmaq istədiyi müharibə üçün rahat bir təbii bir cəbhə yaranır. Bu məsələ aslında mən müəyyən dərəcədə toxundum. O mənə elə gəlir ki, İran bunu məqsəd yönlü şəkildə eləyir və əsas məqsədi dırnaqarası öz ictimai rəyinə hesablanmışdı. Legitimləşdirmək istəyir Azərbaycana yönəliş addımlarını. Çünki o bilir ki, milyonlarla orada Azərbaycan türkü var. Azərbaycan Respublikasına qarşı hər hansı bir addım orada əks reaksiya səbəb olur. Ona görə də o göstərmək istəyir ki, günah məndə deyil. Baxın, Azərbaycan Respublikası siyanistlarla, siyanistlərə burada şərait yaradıb, burada siyanistlər yerləşiblər. IŞİD terrorçuları Suriyadan gəlir. IŞİD burada yerləşibdir. Yəni o Azərbaycanı hədəf olaraq dırnaqarası legitimləşdirmək istəyir öz xalqının gözündə. Və nəzərə alsaq ki, siyonizmdə 79-cu ildən İran xalqının hər bir fərdin beyninə düşmən kimi yerləşdirilib, onun o psixoloji lokatoru, belə demək mümkündürsə, o artıq Azərbaycanı düşmən kimi istəyir algılasın. Və düşmən kimi algılanda da onların nəzərində düşmənə doğru hansı addım atılırsa dəstək görür. Dövlətin dəstəyi yanında. Yəni bu orqun düşünülmüş, siyasi cəhətdən, məqsəd yönlü düşünülmüş, bilərəkdən. Yəni onu mənə deyən, zəmin yaradır onda belə çıxır ki. Legitimləşdirir. Öz xalqın gözündə atdığı addımları legitimləşdirir. Legitim hədəfə çevirir Azərbaycanı. Öz nəzərində. Yəni bu məqsəd yönlü. Atdığı addımlar yoxsa atacağı addımlar? Və yaxud atacağı addımlar deyəndə eskalasiyadan bu söhbət gedir? Artıq bir qismini atıbdır. Atdığı addımları və gələcəkdə atacağı. Mən tamamilə razıyam ki, bu addımlar getsə ciddiləşəcək. Yəni maksimum hara qədər? Müharibənin bilirsiniz, bu strateji savaşdır. Bax, baxın, əvvəl nədən başladı? Əvvəl bəyanatlardan ritorika dəyişdi, sonra təlimlər başladı, sonra Ermənistanla yaxınlaşma, qırmızı xəttlər ortaya çıxdı, Qafanda konsulluq açıldı. Təbrizdə mesajı verildi. İş o yerə gəldi, çatdı ki, Ermənistanın təhlükəsizliyi bizim təhlükəsizliyimizdir. Gəldi çıxdı, sərhədlərin dəyişməsi, halbuki elə bir şey yoxdur, sərhədlərin dəyişməsi bizim qırmızı çizgimizdir və s. Yəni, görürsünüz ki, ritorikadan artıq biz hara gəlmişik? Konkret addımlara, əvvəlcə siyasi, sonra diplomatik, sonra isə xüsusi, yəni terror addımları nəzərdə tuturam, indi isə bu xüsusi addımlar kəşfiyyat müharibəsinə keçir. Kəşfiyyat müharibəsindən, aidi müharibəyə, klasik müharibəyə bir addım. Və bunun olmaması üçün biz çalışmalıyıq. Bəli, bunun olmasında maraqlı qüvvələr var, dediyim ki. Yəni, Azərbaycana düşmən olan qüvvələr də var, İrana və Rusiyaya düşmən olan qüvvələr də var. Ümumiyyətlə, regionun ateş çəmbərinə çevrilməsində maraqlı olan güclər var. Və yaxud da ki, elə güclər var ki, məsələn, İranın taktikasından biri nədir? Mən İranın hərbi doktrinasını hələ 15 il bundan qabaq təhlil edib öyrənmişim. Bu barədə də böyük bir hesabat da hazırlamışdır. İran belə düşünür. Əgər biz hansısa bir təhdidlə, laf olsun hərbi təhdidlə üzbəyüzüksə, yaxşı olar ki, onun İrana gəlməsinə imkan vermək, onu İran sərhədlərindən uzaqda, mümkün olduqda uzaqda qarşılayır. Bu İranın hərbi doktrinasıdır. Və ona görə də İran müharibənin bilir ki, ona qarşı hansı planlar hazırlanır, xüsusən də indiki dövrdə. Çin ilə, Rusiya ilə bu münasibətlər olduğu dövrdə. İndi bilirsiniz də, şərq dörd bucağı yaranıb. Rusiya, Çin, Şimali Koreya, İran. Bu da heç məsir deyil. Müasir geopolitik düzən... 3-2-də oldu 4. Düzən, müasir geopolitik düzən siyasi mədəni əsasa oturub. Demokratik ölkələr, antidemokratik ölkələr şərti bölünübdür. Və bu
belə deyək də, dünyanın işıqlı tərəfi bu qaranlıq tərəfi, bu xeyir tərəfi, bu şər tərəfi deyən dini ideoloji də əsas hazırlanır. Dem blok, şər blok. Şər blokunda kim var? Rusiyadır, Çindir, Şimali Koreya, İran. Və İran özü bura... İlgələ Hindistan da qatmaq istəyirlər hələ. Bəli ki, Hindistan getməyir. Hindistan getməyir. İran isə bura könüllü girən tərəf. Könüllü girən. Ona görə bizim rəsmi açıqlamada o ifadə çox sərrastdır. Terrorizmi və işğalı dəstəkləyən. İşğalı kimdən söhbət gedir? Təkcə Ermənistandan söhbət gedir. Yəni bu həm də bir Azərbaycanın çox düzgün hesablanmış bir mesajıdır. Və bu bir fürsətdir əslində. İstənilən bir böhran həm də fürsətdir. Əgər biz burada müdrik davranarıqsa, əleyhimizə olan kimi görünən bu böhranlı vəziyyəti biz fürsətə çevirə bilərik. Necə fürsətə çevirə bilərik? Mən hər zaman deyirdim ki, Azərbaycan aktual milli məsələlərini, başda Qarabağ olmaqla, tam və qəti həll eləmək üçün bu məsələni artıq geopolitik kontekstdə qoymalıdır. Rusiya və İran məsələsi kontekstində qoymalıdır. O zaman biz dəstək alacağıq. Mənim buna heç bir şübhəm yoxdur. Və indi də İran bizə bu məsələdə əlindən gələn köməyi göstərir. Yox, yeri gəlmiş dəstəklə bağlı Blinkenin o məlum bəyanatı oldu ki Azərbaycanın böyük bir qorunmalıdır. Biz İran qarşısında hər tərəfli biz dəstək verəcəyik, sərhədi qorunmalıdır və s. Yəni, indi kim yadlarına düşmürdü, amma belə çıxır ki, öz oyunlarına görə mi bizim? Bəli, öz maraqlarına görə. Bəli, öz maraqlarına görə. Bu dəstək bizə lazımdır mı? Yəni, indiki şəraitdə bəli. Bizə ən azı siyasi, diplomatik səviyyədə o dəstək lazımdır. Məsələn, deyək ki, bizim 2-ci Qarabağ savaşında artıq indi sizin də hamınız, bütün jurnalist cəmiyyəsi də danışır. Bizə Böyük Britaniya, İsrail, səssiz qalmaq ilə müəyyən dərəcədə Çin və ən başdası qardaş Türkiyə ilə Pakistan yardım edib. İndi bizim bu koalisiyanı, şərti koalisiyanı, belə deyək, situativ koalisiyanı genişləndirmək imkanımız var. Və burada İsrail, Böyük Britaniyada bizə ciddi yardım göstərə bilər. Amerika Birləşmiş Ştatları da bura qoşula bilər. Biz Avropa Birliyinin enerji təhlükəsizliyində artan əhəmiyyətimizə görə, xüsusən də enerji təhlükəsizliyi sahəsində Avropa Birliyindən dəstək ala bilərik. Bir anlığa təsəvvürlən, Amerika Birləşmiş Ştatları, hələ Rusiya məsələsini qoyuram qırağa, İran məsələsində, Amerika Birləşmiş Ştatları, Avropa Birliyi, Böyük Britaniya, İsrail, Türkiyə, Pakistan əgər Azərbaycana dəstək verərsə, İran hansı cəsarət?